Azərpoçta 6 aydan çox qalan bağlamaların satılması ilə bağlı sosial şəbəkələrdə məlumatlar yayılıb. Müzakirələrə səbəb olan bu məlumatlar həm də vətəndaşlar arasında çaşqınlıq yaradıb. İddialara Azərpoçt məhdud məsuliyyətli cəmiyyət aydınlıq gətirib. Məlum olub ki, sözü gedən yalan məlumatlar sosial şəbəkələrdə kibir dəladuzlar tərəfindən Azərpoçtun adından yaradılmış saxta səhifələrdə edilib. Paylaşımda güya itirilən, eləcə də 6 aydan çox poçt şöbəsində qalan bağlamaların 2 manat 28 qəpiyə satıldığı bildirilib. Paylaşımda sifariş üçün vətəndaşlardan linka keçid edərək kart məlumatlarını daxil etmələri istənilir. Daxil olduqda isə bütün hesab dələduzların əlinə keçir. Azərpoçt vətəndaşları diqqətli olmağa çağırır. Azərpoçt güya sahibsiz qalan malları satışa çıxarır. Özü də bu satışa çıxarılan bütün mal tərkibli bağlamalara çox cüzi və simvolik bir qiymət təyin olunub. Bununla kifayətlənməyən dələduzlar paylaşdıqları məlumatın altına saxta hesablardan müsbət rəylər yazaraq dələduzluq kampaniyasına ciddi bir görüntü verməyə də çalışırlar. Qurumun rəsmisi Afaq İbrahimova deyir ki, Azərpoçt heç bir zaman sahibsiz bağlamaları satışa çıxartmır. Azərpoçt olaraq bildirdi ki, heç vaxt sahibsiz malları satışa çıxarmır və belə məlumatları paylaşmırıq. Biz vətəndaşları bu tip saxta kampaniyalara inanmamağa çağırır, qarşılarına çıxan məlumatlara həssas yanaşmalarını, eləcə də bizimlə 169 çağrı mərkəzi və rəsmi sosial şəbəkə hesablarımız vasitəsilə dəqiqləşdirmə aparmalarını xahiş edirik. Qeyd edək ki, sosial şəbəkələrdə Azərpoçt məhdud məsuliyyətli cəmiyyətin orijinal səhifələri mavi təsdiq nişanı ilə işarələnib.